Bu ne filodur? Yağ getir. Esas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı dietoloq Lalə Mahmudova cavablandırır. Alma sirkəsi həqiqətən arıqladır. Heç bir qidanın bədəndə arıqladıcı özəlliyə sahib olmadığını bilməliyik əvvəla. Sirkə kimi və ya məsələn bəzən limon da bu rolu görür. Çox görürük suya limon qatmalar və s. Amma sirkə kimi qidaların, məhsulların bədəndə lorid də desə təmizləyici effekti var. Arıqladıcı deyil də. Niyə? Bu bizim bağırsaq möhtəviyyatımıza, mədə turşuluğumuza. Çünki mədə turşuluğunu hər kəs hər zaman azaltmağa çalışıb, amma onu biraz artırmaq da qidaların tam həzminə yardımcı olur. Çünki bəzən həzimsizlik mədə turşuluğun azlığından dilər gəlir. Eyni zamanda bədən yeni oyandığında, məsələn, bir stəkana 2-3 damcı və ya bir çay qaşığı alma sirkəsi qatın için deyirlər. Bu da, məsələn, uyanmış turşuluq artıq olan bədəndə o turşuluğun gidərilməsinə, bədənin rahat oyanmasına, qan dövranının sürətlənməsinə yardımcı olan bir effekti var. Yəni, dolayı yollarla bədənimizin daha yaxşı işləməyinə və bir növ metabolizmanın sürətlənməyinə, artmağına, xodlanmağına necə deyərlər rol edildi, buna bəli təsir göstərir. Amma birbaşa arıqladan bir məhsuldur demək doğru deyil.